Məşhur meyxanaçının səhhəti pisləşib. Meyxana ustadı və Qəzəlxan Mahir Cürətinin səhhətində ciddi problem yaranıb. Bizimlə sən proqramında ifaçı ilə bağlı sujet yayımlanıb. Onun ayaqlarında yaranan yaralar çoxalaraq ağrılışıb. Yeməkdə çətinlik çəkən meyxanaçı xəstəxanaya yerləşdirilib. O Topçu Başov adına Elmi Cərrahiyyə Mərkəzində yerləşdirilib. Mahir Cürətinin oğlu valideyninin səhhəti ilə bağlı bunları deyib. Atamın sağlam vəziyyəti yaxşı olmur. Tez-tez dəyişir. Biz 3 övladıq. Mən və bacım var. Atam çox sakit insandır. Sadəcə bu xəstəlik onun əsəb sistemini pozub. Yaraları onun əsəblərinə toxunub. Biz heç kimdən heç nə ummuruq və gözləmirik. Onun tələbələri var. Qoradtan meyxanaçı Balabəy, o atama başqa kilsəhəti ilə maraqlanır. Nənəm də atamdan çox nigarandır. Biz də sənətçimizə Allahdan şəfalar diləyirik.